Daha qədimdən bugünə qədər şərqi və qərbi özünə valeh edən Azərbaycan, bu gün də bütün dünyaya öz mətbəxi ilə meydan oxuyur. Bu təamları dadmaq üçün isə böyük ərazidə qurulan, qeyri-adi dizaynla yaşıllığa bürünən Sərin restoranının Astoria ailəvi yay məkanı mövsüm açılışına sizi dəvət edir. Buyurun, siz də gəlin, biz sizi gözləyirik.